Ukrayinada muharebe başlayandan indiyədək Rusiya silahlı qüvvələrinin 229660 hərbiçisi öldürülüb. UN-un yaydığı xabərə görə bu barədə Ukrayna silahlı qüvvələrinin başqərargahı məlumat yayıb. Məlumatda bildirilir ki, Rusiya silahlı qüvvələrinin digər döyüş itkiləri 4052 tank, 7888 zirehli maşın, 3557 operativ taktiki pua, 4188 artilleriya sistemi, 390 hava hücumundan müdafiə sistemi 315 təyyarə, 308 helikopter, 6816 avtomobil və tanker, 583 xüsusi texnikadan ibarətdir.